Bu saat her şeyi aydınlaştırırım. Arılara karışkalara fişir veripsiz. Nece yani gördüler? Bak, biz onlardan timsal götürmeliyiz. Görürsünüz bir yerde nece işleyirler. Kışa nece ağızga yığırlar. Özleri de sakit, mehriban bir aile kimi yaşayırlar. Bal niye şirindi? Ona göre ki birce zähmetin barı bəhrəsidir. Biz istəyirik ki, insanların da əməyi elə məhsul versin. Bu ancaq və ancaq kollektiv təsarrufatda mümkündür. Tək əldən səs çıxmaz. Yoldaşlar, indi hamının torpağı var. Amma təhlikdə nə eləmək olar? Bəli, babacı olur. O qarışqı arı bir yerdə işləyər. Çünki onlar həşaratdır. Niye bizi onlara tayilirsen? Ah, biz insanız! Ha, olduk kalkoz! Sabah ben diyeceğim, buğda ekecek. Lütfen ciddiyecek, yok, arı seter! Kıyamdan da tiriye çalıştıracak ki, ben haş haş ekirem. Bak, burada başlayacağım merle! Yoldaş Sayko, bir məni başa sal görün, Lenin rəncbər barəsində nə deyib? Ha, cavab ver! Lenin rəncbər barəsində çox söz deyib, sən hansını soruşursan? Bir mənə de görün, o kişi deyib ki, ha, torpaq kəndçinindir. Bəli deyib. Niye onun dediklərini əvvəl etmişsiniz, ha? Əvvəl torpağı verdiniz. O kişi rəhmətə gedəndən sonra tutum alırsın. Ay kişi, sənin torpağın alan var? Yaqub kişi, hökumət sənə torpaq vermişdi. Niyə əkmirsən? Torpaq mənim dözüm billə. O kərbəyənin atabalar torpağına toxunmağa qorxur. Yalan deyirsən. Ay sən o tiyəyindən. Kəbli İsmail bu torpağı kərbəyədən gətirir. Səs də tut! Kərbə qamçam o! Əşin, nə ərzə ərzə danışırsan, ək dəklət sən ənə. Düzsən sən. Ayyar ona torpaq lazım deyil. Qoy, qaytarsın hökumətə. İster ekar, ister ilan mereder! Acaba! Acaba! Karışma! Filmine bak, görme danışın! Sakin olun! Sakin olun yoldaşlar! Sakin! Sakin olun, bir aydınlaştırak! Yağıp kişi, kol çomaklar çalan oynuyor. Ona göre ki kocalıp, torpağa çöbilmir. Bak, birinizin atı var, çotanı yoktu. O birinizin öküzü var, xışı yoktu. Bir digərinin her şeyi var, toxumu yoktu. Bəzilərdəki torpağın öhdəsindən gələ bilmir ona görə ki, təşdir, köməyi yoktu. Qolşumaqlar da elə bundan istifadə eləyib, öz ciblərini doldururlar. Belə getsə, biz heç bir zaman kasıbçılığın daşını ata bilməyəcəyik. Yoldaşlar, birləşsəz, işiniz asanlaşacaq. Gələcəkdə məhsulunuz bollaşacaq. Yüz aranınız yaxşılaşacaq. Bax bu barmaqlar, ayrı-ayrıqda heç nədir. Birləşəndə yumruqdur. Özü də qüvvətli yumruq. Kolxoz bax budur yoldaşlar. Yaxşı, yaxşı! Ay cəmaat, ay cəmaat, sakit olun! Yoldaşlar! Kim kolxoz tərəfdarıdırsa, keçsin bu yana! Bu kolxozun böyüğü, baş biləni kim olacaq? Sədri cəmaat özü seçməlidir. Biz Salihi təklif eləyirik. Ay kişi, göz qal mükəmməldə. Gör nə deyir, qocalı torpağını əkə birini birə baxır. Əvvəl uşaq toppasın qara gözlərinə. Bu kolxozdan bir şey çıxmayacaq. Nə oldu Kərbəlayı, yazıldın? Sənin sədrin mənim muzdurum idi.
mal qaram otarardı. Elə sənin özün, dəyirmanda dənimi üyüdərdin, nə tez yadından çıxdı? Kərbəlay! Vaxt vardı sənin qılıncının qəbzəsi də kəsildi. Keçdi o dövran. Atan mənim qapımın nökəri idi. Süfrəmin artığı ilə böyümüsən. Nə xoruzlanırsan, nə tez qudurdun belə. Mən qalxozsuz da keçirərəm. Cinə şeytan oxşayırsan, Qamlo. Oxşaram da, hə? Sən ki belə lən tərpənirsən, bu gün sabah qəbrimizin üstündə yasın oxuyacaqlar. Məşək Kəmli göndərdilər o dünyaya. Kimi? Məşət Kəmili? Bəli, Məşət Kəmili. Niyə durum sən? Nəyi gözləyirsən? Gözləyirsən ki, gəlib yaxalasınlar. Ondan sonra ayıləsən. Onun günahı nə idi? Heç nə. Biraz malqarası, yarım ilxatı vardı. Adını qoydular Qulaq. Nə? Qulaq, qulaqlayıb göndərdilər o dünyaya. Dünən köhnə təpədə qırmızı ulduzlar güllələdilər. Gəldim səni xəbərdar edeyim. İndi növbə sənindir, Kərbəlayı. Mənə əl qaldıran hələ anadan olmayıb. O getdiyim Kərbəla haqqı, onların kökünü kəsərəm. Hələ səbr elə görək. O, qalxoz-malxoz oyununun axırı necə qutaracaq? Toxluqdan qudurub adama gəlir. Yaxşı, yaxşı, sən işindən. Bəh, bəh, gör nə əcəb bəhməzdir. Əcəb dadlıdır. Bura bəhməz yeməyə gəlmişsən? Taxıl axtar. Bu saat bir tikə qara çörək baldan irəm. Başın üçün, Salih, heç bəhməz də pis deyil. Çörəyə yavanlıqdır da. Bu gecə güdələr mənim həyətmə soxulub, ağalıq eləyirlər. Burunlarını hər yerə soxurlar. Məni adam yerinə qoymurlar. Bunların hamısının günahı səndədir, iman, səndə. Özün həmişə deyərdin ki, göydə Allah, yerdə hökumət. Şəhərdə cəmaat acdır. Hökumət də deyir ki, kimin artıq taxılı var, təhvil versin. Ay, hay! Mənim atam, babam şəhərdəkilərə borçludur. Açan onlar mənə çörək veriblər, ha? Həyətdə bir şey yoxdur. Ola bilməz. Yaxşı axtarın. Hədə, hey! Sən burdan ağalıq eləyirsən. Yoxsa bunları sənin tək göz anan yanınan toxuyub. Bəlkə sizin evinizdən dartıb gətirmişəm. Kərbəlayı, biz də sənin evindən hələ işini aparmamışıq. Nağıq yerə səsküy salma. Bizə taxıl lazımdır. Yoxdur məndə taxıl. Boy. Nağıq özünüzü əziyyət verirsiniz, bala. Dərdimizi çəkmək sənə qalmayıb.
Əbrə bax, götür. İmana xəbər ver. İman, tapıldı. Kərbəlayı, bu sabotajdır. Sabotaj nə də? Odur ki, Şura hökumətinin bünövrəsini qazıyırsan. Şəhərdə cəmaat acdır, sənsə taxılı burada gizlədirsən. Harada gizlədiblər. Ha, gəl daşıyın. Salih! Ha? Neçə istədi? 32. Tez ol, nə? Biz quldur deyilik, Kərbəlayı. Al, bu da taxılın pulları. Puluna bax. Bəli, ay bəli! Eşidirəm, Kərbəlayı! Devən qaytarıb yıxsınlar zirzəmiyə! Baş üstə! İndi o dünyada inkir minkirdən taxılalıyım mən. Ərəsul, yarın şahları. Sabahın xeyir, Kərbəlayı! Taxıla aparmağa gəlmişik. Keçin. Ey, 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 bura bax, bura bax! Hara aparırsan? Demədin, apar, yığız izləmiyə. Gözün görmür, hökumət malıdır. Yığ arabaya. Tərpən! Aparım da. Bəri ver, görürüm. Deyəsən, bu gecə pis yatmısan, Kərbəlayı. Mənə ələ salırsa? Allah eləməsin, bu nə fikirdir, Kərbəlayı? Gecə güllə attılar, görürəm bir xəbərsən, ona görə soruşuram. Kətdə düşmənlər baş qaldırıb, Kərbəlayı. Amma arxayın ol, hamısını tutacaq. Onları Məşəd Cəmilin gününə salmasaq, ağılları başlarına gəlməz. Thank you.
paçarı, möhür iştampili gizlət, qaç! Oldu sənə şura hökumətin? Gedalara de ki, Kərbəlayı Şura hökumətini tanımır. Körpünü kaldırın! Yoldaş Talabov, 8 nəfər də ofşar kəndindən göndəriblər. Aha, laf yaxşı, gözləyim. Yaxşı, baş üstə. Xəlil, bu iki nəfər. Xoş gördük. Salam deyəlik. Haradasın? Qızıl Bayraq kolxozundan. Tüfəng ata bilirsən? Kişi deyilik bən. Hə, tut görüm. Xəlil bizim mahalda at belində oturan tüfəng atmağı da bacarır. Adını görüm. Əkbər Kərimoğlu. Gəl bəri. O kişi gözündən vurur, he? Adını de. Eyvaz Əloğlu, elə mən də o qalxozdanım. Ha, oradan bir aynalı ver görüm. Salam. Salam yoldaş Şəhbazadə. Sərhədçilərdən əlavə 14-5 atdan aldım. Patronumuz çoxdur. 6 atımız çatmırdı, onun 4-ünü Xəlil qalxozdan verdi. İkisini də cəmaatdan aldıq. Adamlara söhbət apardım, vəziyyətdən xəbərdar qılar. Salam. Salam. Ən qoçaq, cəsarətli adamları seçmişik. Siyahı da 95-ə qədər adamımız var. Hər şey öz yerindədir. Dəstə hazırdır, əmr gözləyirlər. Əksəriyyəti kommunistdir. Qərar almışıq ki, səhər alaqaranlıqdan çıxar. İşlər dəyişib, yoldaş Talıbov. Məktub almışıq. Vəziyyət çətinləşib. Mərkəz silahlı dəstə göndərməyin əleyhinədir. Məsləhət görürlər ki, danışıq aparmaq üçün qarabağlara adam göndərək. Kərbəlayının yanına? Bəli. Axı, niyə? Düşmənə o yerdə rəhm eləyərlər ki, yolumuz üstündə əngəl olmasın. Əgər biz bugün Kərbəla İsmailə öz gücümüzü göstərməsək, ona yüzləşdə getsək, sabah başqa kəndlərə də qolçumalar baş qaldıracaq. Deyəcəklər, Kərbəlayı vurdu, qalxozu dağıtdı, ona neylədilər ki, bizə neyləsinlər? Bir də... Düzü mən başa düşmürəm, mərkəz niyə belə qərar çıxarır? Bu qərar deyil. Təklifdir. Kərbəlayı qılıncını göydə oynadır. O yaxın adam buraxar. Bəlkə
Zeyn vuraq. Vəziyyət onları aydınlaşdıraq. Vəziyyət aydındır. Mərkəz istəmir ki, qan tökülsün. Kim gedər ora? Bir də Kərbəla indi kimə qulaq asar? İşin çətinliyi deyil ondadır. Oraya elə adam göndərməliyik ki, Kərbəlayı ona inansın. Onu başa düşsün. Yaxşı, bəs o cəmaatı nə eləyək? Qoy gözləsinlər. Sizi gözləyirlər. Xoş gördük. Haa, soyuqdur. İş başımızı qarışdırıb, şaxta yaddan çıxıb yolda şatib. Bu həftə 18 vagon inşaat materiali almışıq. Deyəsən, zavodu vaxtından qabaq dikib qutaracaq. Deyirəm, bir stəkan çay pis olmaz, hə? Neynək? Deyirlər, bəs soyuqlar düşəcək. Eşitmişəm. İşimizə yaman əngəl törədəcək. Vəziyyətdən xəbərim var. Aa, Xəlil gəlmişdi. Komünistlərimizi siyahıya aldı. Al, bax. Mərkəzdən göndəriblər. Adamları qanqadadan qurtarmaq lazımdır. Bu işin öhdəsindən ancaq sən gələ bilərsən, Abbasqulu bəy. Tutaq ki, Kərbəlayı mən eşitdi. Bəs onun öz taliyi necə olacaq? Hələlik bu barədə elə bir göstəriş yoxdur. Ona sonra baxarıq. Mənə qəti söz lazımdır. Söhbətin nəticəsi bundan çox asılı. Mən yalan danışa bilmərəm. Toxunmarıq ona. Nə vaxt gedmək lazımdır? Sabah. Bu işi uzatmaq olmaz. Sənin də Xəlil gedir, onu özündən yaxşı tanıyırsan. Bir də Talibov. Bolşevikdir, fəal. Sınaqdan çıxmış adamdır. Necə məsləhət bilirsən? Etirazım yoxdur. Çalış hər şeydən əvvəl, Kərbəlayı öz vəziyyətini aydınlaşdır. Qoy bilsin ki, çıxış yolu yoxdur. Səni də acizlikdən göndərməyiblər, əksinə, tapşırıq verirəm gedəndə milis idarəsindən silah götürərsiz. Biz silahsız gedəcəyik. Neynək, yaxşı yol. Hələlik. Hələlik. Sağ ol. Kişi, bax, bu ordeni sənə etibar edirəm, ha? Mən gələnəcən itirməyəsən. Yaxşı?
Ay sana kurban serçeler, bu balam ne vakt dirçeler sana. Hacer, ben gelirim. Hara gelirsen Halil? Karabağlara. Ay sana kurban ineyler, bu balam ne vakt ineyler sana kurban ineyler. Karabağlara? Ha? Öyle bir şey yoktu, nigaran kalma. Oraya niye gelirsin Halil? Kerbela İsmail'le danışığa gelirik. Akşama gelmesem, seher ihtiyem. Selam Afrika. Biz burada her taraftan nişan alınmışız. Belki ağ yaylı kaldırar bizi bıraksınlar. Onlar ne bilir ağ bayrak nedir? Elə bilərlər teslim olmağa gelmişik. Aşırım, dayan ha, at var elifdir. Hey, düşün atlar! Ay uşak, kimsen? Biz Kerbalay'ın konaklarıyız, onun yanına gelirik. Ne konağa? Elə vaxta konak gelirler. Dayan ha! Resul, deyəsən bu Abbasqulu bəydir. Abbasqulu bəy? Kerbalay'ı konak perest adamdır! Ancak indi konak kabul edemir! Ede! Konağa hoş gelmesen diyerler! Konak Allah'ındır! Allah'a da kurban olun, konağına da! Ancak bir vakit gelmişsiniz bey! Kerbalay'a deyin ki Abbasqulu bəy şadınız konun yanına gelir! Kademle kurban bey! Ede gördün! Neçe nefersiz bey! Üç neferik! Hayır, kimsen? Sifatını da görebilmirəm! Səməndərəm bəy! Sənin yadında qalmaz, Kərbəlayının evində sənə çox qulluq eləmişəm! İndi ki məni tanıyırsan, onda Kərbəlayıya xəbər ver! Qaş qarabağlara, kişi gəlib canımızı qurtarmağa! Bu saat bəy! Ha, konağın gelip Kerbalay. Konağ? Bəli. Ne konağ? Abbasqulu bəy. Abbasqulu bəy? Ha. Dəstə getirip? Yox, üç nəfərdilər. Haradadılar? Qaraqayada. Keşik çektiğimiz mağaranın yanında. Düş qabağına yürüm. Adətən, sel gələndə əvvəl kör çöp gətirər. İri qol budaqlı kötüyü selin gör yeri axırdar. İndi tərsin olub. Kötüyü qabağa veriblər. Görəsən, onları bu işə vadar eləyən nədir? Bəlkə... Demek istiyorlar ki,
Hele Güngülümüz Abbasqulu beydi. Sonrası lap ağır gelecek. Belki mene hürmet edirler. Onu bu işe koşan kimse çok tedbirli adamdı. Bilir ki Abbasqulu beyle hakkı salamım var. Ben ona tohumlarım. O kişinin kulağını kestim. Küçük nedir? Hansı küçük? Rasulun, Kerbelayı, dile lazımdı. Başkalarına ders olar. Gamlu, ahır sen bu adamları bizden döndüreceksen. Sana dememişim ki böyle işi benden izinsiz eyleme. Kerbelayı, vallahi sen onları tanımırsan. Balaca boş bıraksan başımıza çıkarlar. Biz ona ojeli iş tapşırmışız. Demişik yolu koruy, atıp çıkıp gelip. Yakşı belki Semender'i öldürüp askerleri içeri bırakırlar. Söz güleştirme. Yakşı, Abbasqulu bey gelir. Ne tedbir görek? Kerbelayım, icazı ver içinde başını hekim. Hükümet adamı görende ellerim şişir Kerbelayı. Kes! Hiç bilirsen ne danışırsan? Başına at tadıp nedir? Abbasqulu bey, senin için nağırçı iman değil. Abbasqulu bey'e çok da inanma Kerbelayı. Hükümet adamı deyip, Bolşevikti, komünistlerin sağalıydı. Öyle bilirsen bize yüreği yanır, onun için durup buraya gelip. Hay hay, hayır. İndi o, gördüğün Abbasqulu bey değil. Bak, bu Kur'an'a and olsun Kerbelayı. Bizim sırrımızı öğrenmek için gelip. Ondan ne düşün gözlemiyorlar? Kim olur olsun, dost ya düşman, biz gerek öz layakatımızı itirmeyek. Ya Allah! Salam melek! Salam melek! Salam melek! Salam melek! Her meşefis günde bu kişi bize kömek oldu. Salam anneciğim. Selamun aleyküm. Hoş gelmişsiniz. Selamun aleyküm. Selamun aleyküm. He, ben demedim hükümet bizi darda koymaz. Selamun aleyküm. Hoş geldiniz. Hoş geldiniz. Selamun aleyküm. Hoş geldiniz. Aslan olsun. Hoş geldiniz bey. Selamun aleyküm. Selamun aleyküm. Selamun aleyküm. Buyurun bey. Selamun aleyküm. Aleyküm selam. Bey, buyurun. Hoş geldiniz. Sefa getirmişsiniz. Hem içe siz gelesiniz. Hoş geldiniz. Çok sağ olun. Buyurun. Geç. Böyle. Rasul. Bəli. Buyurun bey. Gel uşaqlara dene, hayatta səs küs almasınlar. Necə ki danışmışdıq elə. Yaxşı, tez. Arxayın.
Yaxşı. Bəs Vələ harada qaldı? Bu saat gəlir bəy. Buyurun bəy. Əli. Biz bura Kərbəlayını görməyə gəlmişik. Kərbəlayı sizin gəlişinizdən çox sevinərdi bəy. Elə biraz bundan qabaq yuxarı kətlərə getdi. Çörək yiyin bəy. Ha, atalar yaxşı deyir, kebab qanlı, igid canlı. Buyurun. Yeyin bəy, düşmən də olsa çörəyimiz halaldır. Bərəkət Allahım! Bismillahirrahmanirrahim. Sözün düzünü desək, biz heç vaxt sizinlə düşmənçilik eləməmişik. Özünüz başlayıbsınız. Əgər düşmən olsaydıq, biz atımızı bu ayətə sürməzdik. Mən həmişə Kərbəlayının qapısını xoş niyyətlə açmışam. Bu tayfa düşmənçilik deyil, bəy. 5-10 adamla ədavətimiz olsaydı, haqq hesabını tez çəkərdik. Bizə belə hərdəm xiyal hükümət lazım deyil. Gə torpağı verir kətliyə, gə alıb qatır bir yerə nə var ki, kolxoz. Bir dəfəlik deyin ki, torpağımızı ərimizdən alırsınız da. Sizin kolxoz haqqında olan təsəvvürünüz düz deyil. Hökumətimiz təklif eləyir ki, torpaqları birləşdirək. Hamı birlikdə işləsin. Qazanc da zəhmətdən asılı olaraq bölünsün. Daha bunun harası pisdir? Söz güləşdirirsən, ha, bacı oğlu. Keçəl Həsən, ya Həsən Keçəl, nə təfavutu var? Təfavutundadır ki, birlikdə işləyib təsərrüfatı böyütsək, bolluq olar. Padişahın taxtını çevirib, ağ günə çıxdıq. Qalxoz quranda, əlimiz bala batacaq. Uzağa nə üçün gelirsiniz? Elə götürək bizim kəndi. Qalxoz olandan sonra, əvvəlkindən 2 dəfə artıq məhsul götürmüşük. Özə bax, Xalis Sarıboğda. Bax beləsindən. Xəlil, deyirlər arvadları qalxoz eləyib yığmışsız bir dama. Ərləri deyən qalıb bir qırağda, qalxoz sədrinin hökmünü yerinə yetirirlər, hə? Belə çıxır ki, hamı namusunu arını itirib, qeyrətli kişi bircə sizsiz, hə? Hirslənmə bəy, doğru söz acı olar. Bizim namusumuz da, qeyrətimiz də hamıya bəllidir. Qarabağlar cəmaatını tamı tanıyır. Biz kolxoz olmaq istəmirik. Kişi kimi yaşamışıq, kişi kimi də öləcəyik. Bəli. Biz getməli ideyatlar gətirsinlər. Baş üstə. Birdən gecəyə düşərsiz. Götürün bəy, yolda lazım olar. Biz dost qapısına gəlmişik, bəli. Düşmən bilsəydik, ayrıca gələrdik. Yaxşı yol. Mən sənin bu işinə lap mat qalmışam. Biz burada silah qaldırırıq, yolu bağlayırıq, hökumətə meydan oxuyuruq. Sən onun elçilərinin qabağından qaçırsan Kərbəlayı. Cəmaat elə bilər biz ondan qorxuruq. Qəbulo, sən hər şeyi öz arzunla ölçmə. Mən Abbasqulu bəyin qabağından qorxub qaçmıram. Bizim aramızda 2 dostluq olub. Üzdə gəlsək, ya mən gərək onun sözünü yerə salmayam, ya da kəsdiyimiz duz çörəyi ayaqlayam. Haqqı salamımızın da üstündən qələm çəkəm. Bu da mənim üçün çətindir. Abbasqulu bəy ağıllı adamdır. İşi başa düşüb, özü Qarabağlardan geri qayıdacaq. Kərbəlayı, heç halım kəsmir ki,
Abbasqulu bəy, əli boş qayda. Salam mələkim. Salam mələkim. Aha! Möhkəm dayanıbsınız. Kərbəlayı, diyanma nədir? Yiyib içib yatırıq, tüfəklərimizin lüləsi pasatı. Ağa, Əbülfəz Abbasın qara gözlərinə and olsun. O şura hükümədi, bizdən qorxur. Qorxur da sözdür. Lap üyüdür. Kərbəlayı, lap məhdələm. Necə olub ki, 300 il padşahlıq eləyən Nikolayı bu qorxaq hökumət yıxdı? Valla, Nikolay evini öz əli ilə yıxdı. Çünki hələ heç kim Kərbəlaya tüfək çövürməmişdi Nikolaydan başqa. Hə, bax, bu gözlərimlə görmüşəm. Kəndləri, şəhərləri xaraba qoyan top gülləsi. Müqəddəs dərgahdan ancaq 3 qızıl kərpiş salıb. Allahümmə səlləlləhu. İndi də həmin kərpişləri gündüzlər qoyurlar yerinə, gecə gəlib görürlər ki, düşüb yerə. Çünki ona kafir gülləsi dəyibdi. Ona görə mübarək ziyarətgaha hörülmür. Qurban olun belə hökumətə ki, Kərbəlayın heyfini Nikolay Köpəyoğlu da yaman ala bildi. Hədə, hey! Yaxınca görüm. Sən bilirsən ki, Çəmən kənddə Abdullanı doğrayıb quyuya töküblər? Bilirəm. Səni də çətçə doğratdırıram. Dilini fərağa saxla, küçük. Qanmadığın sözü danışma. Nikolayı müsülmanların Allahı yerlə yeksan eləyib. Allahümme. İtil o qorqudu bu rəti. Başdır. Adam, ağzını danışan bilsənə. Mən nə dedim, Aç qapını. Açım da. Ayman. Gəl görək. Yeri görüm. Haa, imam, sənsən? Mənəm. Bəlkə bir sözüm var. Ha? Ha? Utanma, de. Məni sən çağırmısan. Bəli, sən çox danışıbsan. İndi söz mənimdir. Bu 10 ildə sən çox günahlar edibsən, imam. Onu heç nəylə yuva bilməzsən. Amma mən səni öldürmürəm. Buraxıram. Ged evinə. Ancaq sabah möhrü də, iştampili də gətir hamının yanında təhvil ver mənə. Kərbəlayı. Şura hükümeti bir möhür, bir ştamp deyil. Onun paytaxtı var. Qoşunu, cəbhəxanası, topu, topxanası var. Hani senin paytaxtın? Hani top, topxanan? Tələsmə, görəcəksən. Bir kəs səni o günü görmək qismət olmayacaq. Elə sizin də ömrünüzə çox olmayıb. İman! Lap arxayın ol, ürəyini də buz kimi saxla. Burada sənin qurduğun şura hökumətinin kökünü mən kəsəcəyəm. O qırmızı bayraq asmışdın, ha? Orada öz bayrağımı asacağım. Onu buradan rədd edin, gözüm görməsin! Haa, necəsən, qamsa bol. Ağlım başıma gəldi. Niyə dinmirsən?
görüşürüz. Sen hala uşaqsan, bala. Alladıp yolundan çıxarıblar seni. Eybi yoktu. Ağıllanarsan. He, Rəşid, çəngini ver ona. Götür, keç bizim tərəfə. Mən satqın deyiləm, Kərbəlayı. Boy, satqın niyə olursan? Əvvəl səhv eləmsən, indi başa düşürsən ki, yaxşı iş görmürsən. Mən də səni öldürmürəm, başlayıram. Bacarmaram. Apar bu küçüğü turla ambara. Bunların azıyla çok oynayırsan ha Kərbəlayı. Bunların beynini öyle doldurublar ki, gülleləməsən əmələ gəlməz. Onsuz da biz hükümete düşmərik. Bak bu Qurana and içirəm Kərbəlayı. Bizi tutsalar, tikəmizi qulağımız boyda eləyəcəklər. Yaşımız niye durmuşuq? Sabah mən kətdən çıxan kimi, İkisini de. Semet! Ay Semet! Diyesen her şeysi yoktu. Samet! konak kabul edemirse ha? Səməd, bu necür qonaq qəbul eləməkdi? Keçin içəri Xəlil, gəlirəm. Deyəsən, bizim gəlişimiz ev yiyəsinin reynəl olmadı. Narahat olma Səməd, qabağda Basqulu bəy var. Kərbəlayı İsmail'lə danışığa gedirik. Vallahi qurdurə yiyibsiz. Kişilərin yanında məni biyabır elədin. Keç içəri. Siz Allah məndən incimiyin. Qonşu, qəmli onun adamıdır, hər addımımızı izləyir. Sizin gəlməyiniz çox xoşdur mənə. Sağ olun, çox sağ olun ki, belə vaxtda atınızı mənim qapıma sürübsiz. Vaxt pisdir bəy, qurbanın olum. Bu saat samavara ot salım. Ay kişi, narahat olma. Bəri gəl. De görə kətdə nə var, nə yox? Kətdə işlər xarabdır, qurbanın olum bəy. Hər gün kişiləri bir yerə yığıb deyirlər, gərək hökumətin əleyinə qalxasız. İman ardadır. İmanı ilə bəylərin toyunda tutublar. Sonra da Qolçudan Bəhrəmi, Əziz Kətli Həsəni, ondan sonra təməzdən xəbəri də qatdılar onlara. Kərbəlayı nə vaxt görmüsən? Kərbəlayı bura gəlməyib ki. Kərbəlayı odraya oturub Qarabağlarda. Küllü ixtiyarı da verib qəmli onun əlinə. Bu zalim oğlu da cəlladın baş kəsənin biridir, ay bəy. Allah haqqı fır fır fırradır. Hər tərəfə də öz adamların qoyub. Çox, çox qanlar töküb bu qəmli onu. Bizim Mürsəlin töyləsindən köhnəcə bir aynalı tapıblar. Şilvərə sancıbmış.
Bunun üstünde yazdığı günün günorta çağı güllelədi. Bir çetən külfəti qaldı başsız. Dedi, mən bilirəm, bunu ne üçün gizləmisən? Gözləyirsən ki, şura hükümeti gəlsin, onu mənə çevirəsən? Heç kəs də silah qoymayıblar. Xudayar adamları Kərbəlayın üstünə qaldırdı, meydini quydan tapmışdılar. İndi də qardaşını axtarırlar. Allah'a and olsun bəy, yolu kəsiblər, bir adam o tərəfə keçə bilmir. Nə deyəsən, nə danışasan, ay bəy? Yox, Abbasqulu bəy. Burada vəziyyət biz gözlədiyimizdən də pismiş. Olan iş danışmana dəyməz. Geriyə qayıdıb silahlı dəstəyə gəlmək lazımdır. Ancaq bu yolla burada qayda qanun yaratmaq olar. Kərbəlayını görməmiş, mən geri qayıtmayacağım. Qəmlodi. Qəmər! Olur musən? Gel aç qapını. Tez aç qapını! Gəldim, gəldim. Ara, evində adam gizlirsən. Anıyor. Kimi deyirsən, Qəmlo? Özümü tülkülüyə vurma. İmanın arvadını deyir, ha? İmanın arvadı mənim evimdə deyil, Qəmlo. Hadi ola, çarışanın evində görə bilər, yaramaz. Əş! Səni, sənə düzgün göndərmirlər. Orada arvad uşaq yatır. Mən aldada bilməzsin sana, kin atına mindirmə məni, şəkil! Bu arvadlara görsədirsən. Səni kişi bilirdim. Kişilər neyfini arvaddan çıxmazlar. Bu bir qeyrətliydi, bir inamsızdı. Qədəmlərinə qurban olum, ay bəy. Sən burada olmasaydın, neyin yerdim mən? Səmməd, İmanın arvadı sənin evindədir. Buradadır, Xəlil, burada. Onda Qəmlo mütləq qayıdacaq bura. İmanın arvadını burada saxlamaq olmaz. Səmməd üçün də bu təhlükəlidir. Səmməd, harada gizlədə bilərsən onu? Nə bilim, valla, belə ehtibar eləyə bilmirəm, ey dərdin hanım. İşə düşmədik. Bəlkə özümüzlə götürək. Əziz kənddə mənim bir qohumum var, aparaq onlara. Yox, bu təhlükəlidir, biz onsuz dətindən artıq riskə gedirik. Kimdir sənin qohumun? Şirəli, qaynım. Ehtibarlı adamdır, ona inanmaq olar. İndi tərpənsək, səhər açılana dək orda olarıq.
Kesme yetse iki saatlik yoldu. Samet, ona dinen hazırlaşsın. Bu saat kadar alın. Siz de atları yerleyin. Salam Şirali. Halil, sen burada ne gezirsen? Bu tarafa nece geçmişsen? Abbasqulu beyle gelmişim. Abbasqulu beyle? Bəs özü hardadır? Qəbristanlığın yanında beni gözləyir. O kimdir? İmanın arvadıdır. Gerek onu yaxşı bir yerde gizlədəsən, heç kəs yerini bilməsin. Yaxşı. Kənd sovetinin möhürü ilə İmanın partiya bileti ondadır. Al, etibarlı bir yerde gizlət. Başa düşdün? Yaxşı, yaxşı, arxayın ol. Hə, laf ya. Hə, uşaqlar necədirlər? Salamatdır Xəlil, sağ ol. Sağ ol. Abbasqulu bəy, bu nədir, pirdir? Yox, Kərbəlayın oğlu Yadullanın qəbridir. Yazıq Nakam öldü. Heç bir şeyin içində getdi. Kərbəlayı yerə baxan adam idi. Amma hər dəfə başını yuxarı qaldıranda ağır bir cinayət baş verərdi. Gəh bir evdə, gəh başqasında göz yaşlar axardı. Oğlu da bu vəhşi düşmənçiliyin qurbanı oldu. Uşaq kolanıdan evə qayıdanda qonşu kəndin adamları doğramışdılar. Meydini vermirdilər. Kərbəlayın o ağır, müsibətli günlərində işə qarışdım. Uzun mübahisədən, minnətdən sonra oğlanın meydini alıb verdim atasına. Əllərini üstünə aldırın! Abbasqulu bəy? Sən kimsən? Xudayarın qardaşıyam, bəy. Burada nə gəzirsən? Qəmlodan gizlənirəm, məni axtarırlar. Fikirləşmirsən ki, birdən Kərbəlayı bura gələr? Kərbəlayı başını itirib, bəy. Oğlu da yadından çıxır. Bilmirsən indi hardadır. Kolanlıda, Kərvansaradadır. Getməyin ora, bəy. Gözün aydın olsun. Odur, gəliblər. Turaşkin başımızı dürtmüşük ola. Elə bilirik ki, sənmişik. Abbasqulu bəy bizdə sirr qoymadı Kərbəlayı. Qarabağlarda bənd olmayıblar. Görürsən arası oxulublar, lap burnumuzun ucuna. Abbasqulu bəyin nazı ilə çox oynayır ya, Kərbəlayı. Mən haqqı salamı taptalaya bilmərəm, Qamlo. Bəs o necə? Taptalamır? Bəs niyə gəlir? Xeyir gətirir? Ay, gətirdi ya Kərbəlayı. Qaydanda döşünə bir ordan da asacaqlar, onun gücünə gəlir. Şünə də öldürüşəyəm. Dar qursaq olma. Qoy görək niyə gəliblər, nə deyirlər? Çıx gör, nə istəyirlər? Bəlkə ayaqlarının altına bir xalça da salaq, Kərbəlayı! Nə? Kimi istəyirsiniz? Evin kişisini soruşanlar. Sizi
Kış vakti bu ne yaylığa çıkmaktı Kerbalay? Tapada bilmirik. Canımıza öyle bir ot salıblar ki aranda da oturak. Gereksen bu işe kol koymayaydın. Abbasqulu bey. Birbirimize hürmetimiz var. Dur çörek kesmişik. Onu ayaklamak çok ağırdı. Benim davam seninle değil. Taze hükümetlendi. Üstünüze silahlı deste göndermeyi istediler Kerbalay'ım. Sonra karara geldiler ki dinç yolla hallelesinler. Aa, demeli bana hürmet edipler. Ne kadar ki yerimde sakit oturmuştum. Hiç kes beni saymırdı. İtin kurdun ayağına verirdiler. Başımdan basırdılar. Öyle ki gördüler. Yok, ölmemişim. Dünyanın gidiş gelişini başa düşürüm. Onda beni hürmete mindirdiler. Bana böyle hürmet lazım değil. Koy lap koşun göndersinler. Bir yakşı yakşı fikirleş. Gör bunun aklını neyle kurtarabilir. Hükümetle hükümetle gelemeyeceksin ki. Ben böyle hükümet tanımıram. Kerbalay. Yaşına göre çok şey görmüşsün. Neçe ülkelerin torpağını ayaklamışsın. Zamana bize çok şey öğretip. Odur ki gerek her şeyi safçılık eleyik. Yakşını pisten ayırak. Şura hükümetiyle benimki tutmaz bey. Ne eyleyip sana şura hükümeti? Hele soruşursan da. Ben gördüğümü Allah hiç kese göstermesin. Oğlum Yadullah'ın musibeti hiç belli olmamıştı. Canımı dişime tutup bir teher dözürdüm. Dinç koymadılar. Torpağımın yarısını aldılar, dinmedim. Şura seveti geldi, kombet gitti, dinmedim. Evimi tarumar elediler, danışmadım. Takılımı apardılar, dinmedim. Eşe hansını deyip. İndi de bu kalhoz oyununu atıplar ortaya. Deyirler ki, ineklerini ver, öküzlerini ver. Atını da ver, arabanı da ver. Sonra da gelip diyecekler ki, papağını da ver, namusunu da. Hele bir soruşursan ki, şura hükümeti bana neydi? Kerbalay, bu hükümet hiç kesi bir gayret elemiydi. Eksine başı papaklara arkalanıp yeni hayat bulur. Çekmişsen özünü kenara kaynayıp karıştırsan. Gör bir kime arkalanırsın. Siz de bak taptınız. Ama ne nişangaha gelirler. Atların ayağını veresen güllüye. Kalharlar şaha. Çırpalar bunları yere. Sonra da başlarının üstünden. Gülleni çakasan dalbadal, bu eclafları tırnaklarıyla didip dağdalar. Köpü şahları. Bunların görüşü ne uzun çekti? Biz bizi niye çağırmıyorlar? Lazım olsa çağırarlar. Narahat olma. Darvazanı niye bağladılar? Biz bu cemaat hani? Ben gelirim buradan. Hiç ağlına getirme. Sağdan üçüncü pencereye bak. Böyle yerde soyukkanlı olma lazımdır. Eclaflar. Kerbalay. Sözümün canı budur ki. Silahı koyun yere. Cemaati bırakın, koy yırışsınlar evlerine, eşiklerine. Bedbaklığı baş vermesin. Sana da zemanet veririm. Hükümet sana dokunmayacak. Mene ki inanırsın. Abbasqulu bey, beni sahip gelmişsen çok sağ ol.
Aziz qonağımsan. Qapım her vaxt senin yüzüne açıqdır. Boynumda haqqım var. Ama bey, gel sen bu işe baş koşma. Məni bura çekip getiren öz vicdanındır Kərbəlayı. İstemirəm, nahaq qan tökülsün. Bey, kestiğimiz o düz çörek haqqı. Mənə deyən təpik sənə deyseydi, indiyana kadar 10 defa silah götürərdin. Adamın varına da toxunarlar, torpağını da götürərlər. Nə olar? Elə bilirəm, əl çirkidir. Bəs, hürmətənə sözün. Kişiliyə, qeyrətənə sözün. Aşı naxırımı otaran bir adam gəlib mənlə barabar olsun. Bərabərçilikdir, Kərbəlayı. Hamımız insanıq. Mən belə insanlığı qəbul edə bilmərəm. Beş parmağın beşi də bir ola bilməz. Mən heç o imanın daxmasını tanımıram. Sən istəyirsən ki, mən onun astığı bayrağın altından keçirim. Yox, bey. Qaradan artıq boyaq olmaz. Mən bura o niyyətlə gəlmişdim ki, bu iş qansız qutarsın. Çox ev. Bir iş görə bilmədim. Amma Kərbəlayı, papağını qoy qarşına yaxşı-yaxşı fikirləş. Bu işi necə qurtaracağı sənə bəllidir. Topxanan yox, cəbbəxanan yox. Namusumuz, qeyrətimiz var, bəy. Dözərik. Çox namus, namus deyirsən. Amma hiç fikirləşmirsən. Fikirləşmirsən ki, üç kəndin adamlarını zorla ölüm qorxusu ilə silahlandırıb qırğına vermək. Uşaqlarını yetim, arvadlarını dul qoymaq. Bəs bunları kimin namusuna yazaq? Məgər onların namusu bizim namusumuz deyilmi? Onu bil ki, nə qədər cəmaatı qorxu altında saxlasan, onlar şuur hökmətinə güllə atmayacaqlar. Mən gedirəm. Çalışaram ki, üstünüzə silahlı dəstə göndərməsinlər. Fikirləş. Üç günə kimi təzədən yanına qayıdacağım. Getdik. Abbasqulu bəy! Özünə əziyyət verib, geri qayıtma. Sən fikirləşdiyin qədər də biz aciz deyilik. Nazirə oynamaq lazım deyildi. Biz öz borcumuzu yerinə yetirdik. Yetirə bilmədik, Xəlil. Kərbəlayı bilir ki, yetirmədiyi bir şey qalmayıb. Axır nəfəsində istəyir cəmaatı versin qırxını. Bu sağalda kəndilərə yazığım gəlir.
Qavsləşmək yadından çıxıb? Yox, bilirəm gedib üstümüzə dəstək gətirəcəksən. Ona görə səninlə hesablaşmağa gəlmişəm. Bizi silahsız görüb belə cəsarətlənmisən? Yoxsa belə vəziyyət özünü qəhrəman hesab edirsən? Bursa səni o dünyaya göndərirəm. Orada qəhrəmanlıqdan dam vurarsan. Buna görə hökumətə cavab verməli olarsan. Nə hökumət? Hansı hökumət? Qalxozda qurduğun hökuməti deyirsən? Bolşeviklərin boş-boşlu arşığında hökumət qurma olmaz. Əlimdə ixtiyar olsaydı, sənin dilini boğazından çıxartardım. Abbasqulu bəy, uşağın adını sən qoyarsan. Kərbəlayı qavlonu gəbərtdi, o qulağı kesik də yolu yaşdı, tez olun, aslanım, keçək o tarafa! Qulü bey kimi adam ha? Mən bilirdim, axırı belə olacaq. Çıxın! Dağın övzə! Abbasqulu bəyi öldürdülər! Aləm qarışdı yenə bir-birinə! Kim öldürdü? Kim öldürəcək? Kim öldürəcək? Bu əclaflar! Məcid! Məcid! Mənə oturmuşsun, işləri öldürüblər! Oğlum, hepsi kimi? Məcid! Abbasqulu bəyi gülü öldürdüblər! Hə, nə dəlisin? Hə, bu bir yana! Səni görəyə! Hə, nə dayanmışsın? Hay Allah, onlar nə bini yıxsın! Onları yerdə qalmıram! Əlində xəbərdarı qaçırsın! Adam öldürüblər! Abbasqulu bəyi öldürüblər! Ay Allah, onları verir! Ahmetlər!
ربنا آتنا فی الدنیا حسنا و بالآخرت الحسنا و قنا عذاب النار برحمتک یا ارحم الراحمین. الله اکبر. Kerbalay, cemaat da Abbasqulu bəyə meydin vermir. Nə deyib vermir? Deyir, özümüz dəfn eləyəcəyik. Həh, elə bu qalmışdı ki, bəy rəiyyət dəfn eləsin. Özünlə 5-6 nəfər silahlı adam götür, meydi buraya yetir. Kimə aparım Kerbalay? Yəni kimi? Cemaat dağılıb Kerbalay, tək qalmışıq. Hamı Abbasqulu bəyin dəfnindədir.